Mən keçən səfər 3 həftə bundan qabaq, mən prezent aparatının qabağında özümü yandırmağa cəhd elədim. Mənim əlimdən gəlib dedilər ki, prezident aparatının işçiləri dedilər ki, gəl gələn içəri, necə deyim, də sən işə baxacaq. Mən də bunlara inandım, bu hərəkətimlə şey elədim də, yayındım. Dedim ki, gedim, indi bunlar mənim işimi həll eləyəcəklər. Mən həm çöldə qalmışam, bir yandan xəstəyəm, ciyarım ucu qaraciyar sirrozuna çöndərir də. Demək olar ki, hər gün ciyarımın ağrıları başlayır. Bir yanda 4 dənə uşaq, üçəmlərimə görə dövlət tərəfindən heç bir qayğı görməmişəm indiyənə qədər. Bir qalmışam kirayələrdə. İnanırsınız, mənə dedilər ki, gəl gedək, sənin işə baxacaq da. Mən də inandım, inanırsınız. Mən getdim şeyə, bunlar mənə indi prezident aparatına aparırlar da. Məni götürdülər apardılar 9 saylı Səbair polis bölməsinə. Məni atsız orada da remont gedir. Bax o 9 saylı Səbair polis bölməsinə. Məni atsız uşaqlarla yerdə betonun üstündə. Qalmışam 7-8 saat orada. Deyirəm ki, məni burada niyə saxlamısınız? Deyir ki, sənin haqqında şey gedir. Buna nə deyirlər? Söhbət gedir prezident aparatında. Danışıq gedir, sənə köməkliyə olunacaq. Mən də inanıram da, neyinim, indi insanıq da. İndi dedim, indi burada polis bölməsində də mənə yalan söz deməzlər ki. Hə də oturdum, gözlədim. İki uşaq yanımda, ikisini də evdə qapının üstünə bağlayıb gəlmişəm də. Qalıblar qışın günü buz kimi otaqda. Mənə hə, orada saxla, ondan sonra mənə oradan da götürdülər, məni gətirdilər Binəqədi polis bölməsinə. 4 saylı deyəsəm polis bölməsi idi ora. Hə, orada da saxladılar. Yolda gətirəndə bizi bir xarici maşın idi. O Range Rover-di deyirlər, nə deyirlər? Hə, o maşınla. İki dənə mülki geyimdə polis. Biri oturub qabaqda, mənə deyir ki, benzinə nə qədər pul vermişdin? Deyirəm ki, 1 manat 20 qəpik. Deyir ki, bax, niyə eləndi, özü yandırırdı, nə oldu? Şeydi, o benzinin pulu deyindi, 1 manat 20 qəpik də sənin cibində qalmışdı. Görün insanların həyatı ilə bunlar necə məzələnirlər. Mən oraya artistik eləməyə getməmişdim. Mən nə əlaçsızlıqdan özümü, hansı ana, hansı 4 uşağın anası körpə uşağını yetimənlərdə qoyub özün yandırar da. Görün mən nə vəziyyətdəyəm. Bir yandan mənim ciyarım şey, ciyarım üzü serroza çevirir. Qarıma su gəlib, qarın boşluğuma. İnanın, mən gedib həkimdən də keçə bilmirəm. Hər gün ciyarımın ağrısı ilə qıvrılıb-qıvrılıb qalıram yerimdə. Uşaqlara baxa bilmirəm. Yazırlar ki, orada getsin bu işləsin. Bilirəm, işləyərəm. Mən niyə başa düşmürlər ki, mən xəstəyəm, mənim işləməyə, necə deyim, gücüm, taqətim yoxdur mənim işləməyə. Ciyar zarafat bir şeydir öyle. Ciyarla qara ciyarımdır. Qara ciyarım mənim serroza çevirir. Mənə o inanmayan, onu yazanlar gəlib mənə aparsınlar özlərinin inandıqları bir həkimə. O həkimə göstərsinlər məni, görsünlər mənim bir dənə sifətimdən başqa mənim bütün orqanlarım xəstədir. Niyə məni başa düşmürlər? O deyir ki, şeydir, bu qadın xəstəyə oxşamır. Axı, niyə nə haqdan danışırsınız? Gəlin, mənim imkanım yoxdur da, mən keçə bilmirəm həkimdən. Siz məni aparın, həkimdən keçirdin, görün mən bir dən, mənim xəstəliyim olmasa, ondan sonra desinlər ki, bu qadın yalancıdır, fırıldaqçıdır. Mən yenə də deyirəm, mən bax, bütün dövlət orqanlarına getmişəm, Nazirlər Kabinetinə getmişəm dəfələrlə, bu Hacıbala müəllimin şeyinə zəng eləmişəm, mavinlə ki, mən Hacıbala müəllim mənim səsimi çatdırsın da, prezidentə, bəs mən prezidentimə səsimi çatdıra bilmirəm də. Mən prezidentimə niyə getdim, səs verdim? Mən ona, o səsə, səs lazım olanda ona, mən ona səs verdim ki, bugün də prezidentim mənim səsimi duysun da. Bəs mənim səsimi prezidentim duymursa, mən o prezidenti niyə seçmişəm? Qalmışam indi küçələrdə, mən niyə seçmişəm də? İnsan prezidenti niyə seçir? Deməli, mən ona güvənmişəm ki, o mənə, necə deyim, mənim bu xəstəliyimə görə mənim müalicə elətdirər, mənim, necə deyim, uşaqlarıma görə, hətta dövlət qayğısı göstərər mənə. Və mən bu prezidentimə səs vermişəm ki, məni də bu çıxılmaz vəziyyətdən çıxarsın da, nə olar ki, bir dənə mənə kömək eləməklə, mənə bir otaq, iki otaq ev verməklə dövlətin büdcəsi azalmayacaq ki, Allaha şükür, bizim nə qədər imkanlarımız, qara qızılımız, ax qızılımız, yeraltı qızıl yataqlarımız, bizim hər şeyimiz var. Niyə görə mən, bax belə, niyə görə, bax, bax, prezidentim məni 5 dənə çıxış eləmişəm, mən inanmıram ki, mənim prezidentim məni görməsin. Mənim prezidentim niyə demir, bax, niyə demir ki, bu qadın, bu qadının niyə işinə baxılmır ki, bu qadın 5-ci, 6-cı dəfədir müraciət edir bu qadın. Bu qadını niyə bugünə qoymuşsunuz ki, bu qadın 4 dənə uşağının qabağında özünü yandırır. Niyə yanıb, bu söz gedib prezidentimizə o qədər əl altıları var ki, hansı söz çatdırırlar. Niyə görə mən bu vəziyyətimi prezidentimizə çatdırmırlar? Niyə görə, bax, bu məmurlar bizi prezidentdən narazı salırlar? Bax, bu Azərbaycan xalqını prezidentdən narazı salan, bax, bu çox məmurlardır. Bax, bizim nəyimizə lazımdır? Bu prezident olmur, obrisi prezident olsun. Bizə prezident lazımdır ki, bizim qayğımıza qalsın. İnsanları ağ günə çıxarsın. Biz nəyə görə prezidentdən narazıyıq? Bizi ağ günə çıxarsın. Bax, mən niyə bu gündəyim? Bax, mənə müalicə lazımdır. Binəqədi bələdiyyəsindən gəldilər, baxdılar bizə qaldığım yerə, kiraya qaldığım yerə.
Bir qədi belə deyəsində Hacı müəllim deyilən bir insan var, bilmirəm də orada hansı işə baxır icra hakimiyyətində. O dedi ki, Mehriban Əliyeva sənin bu vəziyyəti görsə sənə kömək eləyər, hə? Bax, ay icra hakimiyyətində işləyən o insan, bax mənim səsimi ki Mehriban Əliyeviyə çatdırsın. Bax, bu qədər çıxışlar eləyirəm, gedib çatmır da. Mənim ya səsimi çatdırın bu Mehriban Əliyeviyə, İlham Əliyevə, çatdırın mənə kömək eləsin. Mənə kömək olmayana qədər mən susmayacağım, oturmayacağım. Mən pis vəziyyətdəyəm, ölürəm mücəyə. Ya onda məni hansısa bir xarici ölkəyə göndərsinlər, dörd uşağımla məni, başqa ölkədən. Mənə necə deyim, hansısa ölkəyə göndərsinlər? Hədə sığınacaq. Mən niyə sığınacaq? Mənə, yəni bu dövlətin, o qədər mənim dövlətim acizdir ki, mənə ev verə bilmir mənə, mən uşaqlarımla gedim başımı salım, bir ev versin mənə, bir xəstəliyimə biraz müalicə etdirsin, mənim uşaqlarım, dörd tən uşağıma kim baxacaq, mənim heç kimim yoxdur. Göydə Allah, yerdə dörd uşağımla başqa mənim heç kimim yoxdur, araşdıra da bilərlər bunu. Atalar da yoxdur, mən tək qadınla baxıram uşaqlara, getdi pul qazanmağa Rusiyaya, burada dolanan mənə, bir xəbər yoxdur, itkin düşüb. Mən dörd uşaqla təhsənə, özümü öldürmək vəziyyətinə çatmışam. Mən neyinim, bəs özümü yandırırdım, dedilər, yandırma genə, gəl gedək, sən köməkli olunacaq. 7 saatda məni polis bölməsində saxladılar ki, prezident aparatında sənin haqqında, deməli, bu cür nə anladırlar da, insanları bu cür ələ salırlar, hə, nə danışıq getdi? Bayramdan qabaq 3 həftədir, nə danışıq gedibdi mənim haqqımda? Bax, indi bu qədər müraciətlə eləmişsiniz, baxmayıqdan da, hal-hazırda da sizin durumunuz 3-4 uşağın vəziyyətdə. Pis gündəyə, inanırsınız, qalmışıq betonun üstündə. İndi yaşadır, bu dövlət orqanları baxmır. Bizim, məsələn, xaricdə yaşayan insanlar var, Azərbaycan xalqının, məsələn, belə deyək ki, imkanı şəxsləri var, biznesmenlər var. Onlardan nə kömək gözləyirsiniz? Yəni, dövlət sizə kömək eləmək. Bax, onlardan kömək istəyirəm ki, mən üzümü tuturam bu Azərbaycanda yaşayan bizim xalqımızın qeyrətli. Necə deyim, qeyrətli namusdur. Elə qadınlarımız var, necə deyim, qeyrət namus. Bax, mənim kimi insanların halını başa düşən. Üzümü onlara tuturam, özümə görə xahiş eləmirəm. O dörd dənə balama görə xahiş eləyirəm ki, Azərbaycan xalqının qeyrətli oğlanlarından, qızlarından. Yəni, məni ölməyə qoymasınlar, mənə müalicə eləsinlər. Mən necə deyim, heç olmasa bir dənə sığınacaqla mənə təmin eləsinlər də, mən çöllərdən yığışılım. Qalmışam dörd uşaqla betonla, dörd dənə körpə uşaq qalıb betonun üstündə. Yəni, heç inanmışsınız, elə vaxtım olur ki, mən 20 qəpik tapıram ki, 40 qəpik tapıb o uşaqlara bir dənə çörək də, yavan çörəyin də özünü alıb yedizdirə bilmirəm. Yəni, bu məmurlarımızın belə çıxır ki, qeyrəti çatmır da mənə kömək eləsinlər. Belə çıxır, çatmır da qeyrətləri mənə kömək eləsinlər. Çünki qeyrətləri olsa, hansısa bir daşa mən bu dərdimi danışsam, daş əriyərdi. Daş əriyərdi, mənə kömək eləyərdi. Hamısının dünyada, hansı ölkəsində deyirsən, bu məmurların, bu yuxarıda oturan vəzifələrin, nazirlərin hamısının villaları var. Hamı da bilir də bunu. O villaları çəkib göstərənləri o dəqiqə tutub qandallayırlar, günahsız yerə salırlar səhəri. Niyə salırsınız ki? Elə bu dövlətin, necə deyim, yeraltı, yerüstü sərvətləri hamısı sizə məxsusdur. Nəyə görə? Niyə görə siz yuxarıda oturan məmurlar hamısı bu şeylərdən faydalanmalısınız? Bu Azərbaycanın sərvətlərindən faydalanmalısınız? Nəyə görə mən 3 dənə əsgər böyüdə-böyüdə, mən dilənçi kimi o şeydə gedirəm, o idarənin qabağında gedirəm, boynumu püçürəm, qalıram, ələ salırlar. Bu idarənin qabağında gedirəm, boynumu püçürəm, qalıram, ələ salırlar. Nəyə görə məni, hansısa əski adamlar məni vəzifədə oturmaqdan deyil, kimisə vəzifəsi var. İnsana, insanlığına görə hörmət olunmalıdır. Sabah bir gün vəzifədən düşəndə insanı it yerinə də qoymayacaqlar. İnsan gərək elə hörmət qazanmalıdır ki, onun vəzifəsinə görə yox, onun insanlığına görə, məhdliyinə görə, qeyrətinə görə ona hörmət olunsun. Mən bu heç bir dövlət müəssisəsindən hələ bir məhdlik qeyrət görməmişəm. Yenə də üzümü tuturam Azərbaycanın qeyrətli oğlanlarına, qızlarına, kişilərinə, qanında Azərbaycanlı qanı axan qeyrətli namuslu Azərbaycan vətəndaşlarına. Çünki mənim məmurlarımın, dövlət başında oturanlarımın qeyrəti çatmır mənə kömək eləməyə. Mən üzümü yenə də tuturam onlara ki, mənə kömək eləsinlər. Ya mən yenə də deyirəm, mən ölürəm, pis vəziyyət deyəm, mənim ziyarım daş-daşıma gedir. Dörd dənə uşağımla qalmışam, bir gün o kirayədə saxlamırlar uşaqlarını, səs eləyir, çıxardırlar, bir gün bu kirayədə. Hərə baxırsam, binalar tikilir. Bakı, Ağşəhərin hamısı binadır. Əzbəy metrosunun yanında nə boyda binalar tikilib, qalıb hamısı boş-boşuna orada. Niyə orada mənə niyə bir otaq verə bilmirlər ki, bu qadın yığılsın, küçələrdən geçsin, yaşasın orada. Kim öləndə görünə özü ilə ev aparır, maşın aparır, villa aparır. Bəstirin də da gözünüz doysun da, nə olar? Bizə də köməkliyində mən özümə görə demirəm, mən özümə görə tək olsam, heç nə istəmərəm. Mən dörd dənə uşağımla, siz necə vicdanın yəsidirlər ki, bunlar razı olurlar, mən uşaqlarla qalım küçələrdə. Necə vicdanın yəsidirlər bunlar? Necə bunu şəxsən ermənilər, mən birinci çıxışımın altından yazıblar ki, sən get-gilən
Erməni prezidentinə müraciət elə, valla sənə o Yerevanın mərkəzində ev verər, uşaqlarına qayğı göstərər. Görün, yəni biz, gör, bizim millət nə günə qalıbsa ermənilərdən yardım diləyirik biz. Yəni o vəziyyətə bizi salmışsınız siz. Neyinim mən, dərdimi kimə deyim mən? Mən ölürəm, ey Ujey. Gəlin aparın, məni razıyam, məni də aparın, şərliyin, deyin ki şeydir. Narkobarondur, nə bilim. Bin cür ad qoyun, çünki bu dövlət şərləməyi yaxşı bilir, nə təşərləmək lazımdır. Sabah bir gün mənim də adıma Allah bilir nələr eləyəcəklər, nə eləyəcəklər. Ya gecəklə gəlin məni evdə öldürəcəklər, Allah bilir qaz açacaqlar, boğacaqlar, nə eləyəcəklər, onu Allah bilir. Bunlardan nə desən gözləmək olar. Çünki mənim bu, bunlar 5 aydır, 6 aydır mənim səsimi eşitmirlərsə, bunlar mənə hər şey eləyərlər. Nəyə görə, bax, məni bu vəziyyətə niyə gətirmişsiniz ki, mən çıxmışam, bax, mən niyə özümü yandırırdım cavan yaşımda, mən 35 yaşında 83-cü ildənəm. Gör məni nə vəziyyətə gətirmişsinizsə, mən uşaqlarımın gözünün qabağında özümü yandırırdım, nəyə görə? Yəni bu dövlət o qədər acizdir, mənə kömək eləyə bilmir. Niyə ki, mənə niyə kömək eləyə bilmir ki dövlət? Yəni dövlətin o qədər imkanı hər yerdə, elə çıxır, girirsən internetdə oxuyursan ki, filan məmurun, dünyanın yarısı filanı kəsindir. Adi icraların müavinlərinin nələri var, nələri var. Allah bilir, nə trilyonları, milyonları var. Yəni, ay, heç nə demirəm, yəni bu dövlət, necə deyim, mən indi deyəcəklər ki, bu qadın çıxıb burada, nə bilim, dövlət haqqında gör hansısa partiyanın üzvüdür. Valla, mən heç bir partiyanın üzvüdür öyle. Məni o yerə gətirdiniz ki, elədiniz ki, mən boğaza yığılmışam. Da mənim, necə deyim sizə, yaşamağa da nə həvəsim qalıb, nə bir şey. Mən deyirəm, ölürəm. Niyə görə, bax, bu mənim çıxışımdan sonra bir dənə Səhiyyə Nazirliyindən zəng eləyən olmadı ki, bəlkə bu qadın ölüb. Məni niyə anladım? Mən neyləmişdim ki, canımdan bezib özümü yandırırdım da. Dövlət orqanları mənə baxmadığına görə mən özümü yandırırdım. Məni polis bölməsinə niyə aparım? 7-8 saat açsız orada saxlayırdınız. Buz kimi yerdə lap ciyarması yox deyildi. Oradan gələndən lap ağrıdan ölürəm. Ayaqlarım suyun içində idi.